Hamıya salam. İctimai televiziya baxırsınız. Crystal Hall'dan yayımda əla çevirilişidir. Əsas tərəfdaşımız Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyidir. Məktəblilər üçün ölkənin əsas bilik yarışması Əlaçıda bugün növbəti seçim oyunudur. Bu verilişin qalibini superfinalda çempion adı uğrunda mübarizə gözləyir. Çempiona xüsusi hədiyəni Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi təqdim edəcək. Mövsüm boyu bizə ev sahibliyi etmiş Dəniz Kənarı Bulvar İdarəsinin ərazisində yerləşən Crystal Hall'un əməkdaşlarına da təşəkkür edirik. İndi isə gəlin, bugünkü seçim oyununa qatılan məktəblilərlə tanış olaq. Xocavənddən Ömər Həsənli. Salam, mən Xocavənd rayonu Turkəndə bir nömrəli orta məktəbindən gəlmişəm. Mən buradan müəllimlərimə, sinif yoldaşlarıma və dostlarıma salam göndərirəm. Üzərimdə əziyyət olan bütün müəllimlərimə təşəkkür edirəm və hər kəsə uğurlar arzulayıram. Bakıdan Fatimə Məmmədova. Hər kəsə salam, mən Məmmədova Fatimə, Bakı şəhəri Səbai rayonu 236 nömrəli məktəbin tam orta məktəbin şagirdiyəm. 4-cü qrup üzrə təhsil alıram. Buradan bütün valideynlərimə, müəllimlərimə təşəkkürümü bildirirəm və hər kəsə uğurlar arz edirəm. Bakıdan Nərmin İsmailova. Hər kəs salamlayıram. Mən Zəncilan rayon 36 nömrəli tam orta məktəbin şagirdiyəm. Üzərimdə əziyyət olan bütün valideynlərimə, həmçinin müəllimlərimə təşəkkürümü bildirirəm. Mənimlə burada yarışan bütün rəqiblərimə uğurlar arz edirəm. İnşallah özüm də buradan qalib olaraq ayrılaram. Bərdədən Fidan Hüseynova. Salam, mən Bərdə şəhəri Nizami Gəncəvi adındakı sayılı tam orta məktəbdən qatılıram. Buradan ailəmə, bütün müəllimələrimi, salamlarımı yollayıram. Hamıya uğurlar. Lənkərandan Ülvi Əlizadə. Hər kəs salamlayıram. Mən Lənkəran rayonu Alxan Qılev adına ikən qatılıb tam orta məktəbindən qatılıram. Buradan mənə dəstəklənən hər kəsə təşəkkürümü bildirirəm və fürsətdən istifadə edə televiziya vasitəsilə onları salamlayıram. Mən daha əvvəl bu əlaçə verilişində iştirak etmək istəyərdim. Demək, istəyimə bu gün nail oldum. Burada mənim bu verilişdə iştirak etməyimdə təşəbbüs göstərən məktəbimizin direktoru və sinif rəhbərimə xüsusilə təşəkkürümü bildirirəm. Düşünürəm ki, bugün möhtəşəm oyun baş verəcək. Buna görə də rəqiblərimə içində mən olmaqla uğurlar arzu edirəm. Sağlıqlıdan Ramiz Əsədov. Hər kəs salam, mən Sağlıqlıdan Səmədurun adına bir sahil tam orta məktəbi təmsil edirəm. Başda direktorumuz Günay Qəmbərli olmalı, bütün müəllimlərimə xüsus salamlarımı göndərirəm. Oyun saparsın. Bakıdan Gülbahar Paşazadə. Salam, mən Paşazadə Gülbahar, 216 nömrəli tam orta məktəbin 11 sinif şagirdiyəm. 4-cü ixtisas qrupu üzrə hazırlaşıram. Məqsədim həkim olmaqdır. Hər kəsə uğurlar arzu edirəm. Başda valideynlərim və müəllimlərim olmaqla hər kəsə dərin təşəkkürlərimi bildirirəm. İmişlidən Lamiyə Məmmədova. Salam, mən İmişli rayonu Rəsim Məmmədov adına Əliqulla kənd tam orta məktəbin 11-ci sinif şagirdi Lamiyə Məmmədova. Buradan başda direktorumuz Səxavət Tağlar olmaqla mən dəstəyin hər kəsə, valideynlərimə, xüsusilə də əlaçı azarşeş olan Samirə, Lalə və Nəzirinə salamlarımı göndərirəm. Özümə və rəqiblərimə uğurlar. Siz məndən də sürətli danışırsınız, bravo sizə. Aqsudan Elşən Mürsəlov.
Salam, mən bura Aksu rayonundan gəlmişəm. Mənim ən böyük maraq dairəm bu uğurlu insanlar olmuşdur. Ən çox milyoner insanların həyatını öyrənməyə çalışmışam. Onların sıfırdan necə zirvəyə qalxdığı mənim üçün çox dəyərli bir şey olmuşdur və inanıram ki, bu gün də mənim zirvələrimdən biri olacaq. Tovuzdan Zəhra Zamanlı. Hər kəsə salam, mən Tovuz rayon Nəsrən Tuysalına tam orta məktəb lisinin 11-ci sinif şagirdi Zaman Zəhra. Keçəl də iştirak etmişdim, bu yerə sizin qarşınızda olmaq mənim üçün çox qürur verici bir hissdir. Burada başda özüm olmaqla bütün rəqiblərimə uğurlar arzulayıram, bütün qalibləri və qalib olabilecək hər kəsi səmimi qəlbdən təbrik edirəm. Üzərimdə əvəzsiz əməyi olan bütün müəllimlərimi, valideynlərimi və dostlarımı salamlayır və onlara mənə dəstək elədiyi üçün təşəkkürlərimi bildirirəm və mənim ən böyük xəyalım hamı tərəfindən sevilən və tanınan bir stomatoloq olmaqdır. Gözəl. Sizi burada yenidən görməyə şadım, Zəhra. Tərtərdən Turan Fərzullazadə. Mən Əlaçıya Tərtər rayonu Şəhət Yaşar Quliyev adına Qaradağlı kənd tam orta məktəbindən qoşulam. Buradan bütün müəllim və şagird kollektivinə salamlarımı söyləyirəm. Uğursu qazansın. Və Ağdamdan Fidan Abbasova. Hər kəsə salam, mən Ağdam rayon 118 nömrəli tam orta məktəbdən gəlmişəm. Buradan direktorumuz Yüz Asifli Nailə xanım başda olmaqla bütün məktəb kollektivinə salamlarımı çatdırıram. Hər zaman əlaçıya tamaşaçı qismində baxmışdım. Bugün isə artıq buranın iştirakçısıyam. Məncə bu belə qürur verici bir şeydir. Qalib olacaq hər kəsi, qalib ola biləcək kəsi indidən təbrik edirəm. Özüm başda olmaq üzrə bütün rəqiblərimə uğurlar. Hər zaman olduğu kimi, 12 nəfərdən yalnız biri birazdan bizdən bax bu diplomla ayrılacaq. Qaydalarla tanış olun. Bizi 3 raund gözləyir və sizdən yalnız bir nəfər oyunun qalibi olacaq. Birinci raundda 4 cavab versiyası olan 12 sual işidəcəksiniz. Hər suala cavab vermək üçün 5 saniyəniz olacaq. Hər doğru cavaba görə 1 bal qazanacaqsınız. 12 sualdan sonra ən yaxşı nəticə göstərmiş 6 iştirakçı mübarizəni 2-ci raundda davam etdirəcək. Beləliklə, ilk sualı verirəm. Əziz dostlar, əziz əlaçılar, bugünkü oyuna hazırsınız? Bəli. Onda başlayaq, uğurlar sizə. Birinci raundun ilk sualı səslənir. Xəzər dənizində yerləşən şəhər tipli qəsəbə necə adlanır? Torf qayası, qaz dərəsi, neft daşları, yanacaq dağları. Xəzər dənizində yerləşən şəhər tipli qəsəbə necə adlanır? Vaxt bitdi. Düzgün cavab. Neft daşları və 12 nəfərin hamısı cavab verə bildi bu suala. İkinci sual səslənir. Qeyd olunan nağıl qəhrəmanlarından hansı daha kiçik ölçüdədir? Pinokyo, Təpəgöz, Məlik Məmməd, Düyməcik. Qeyd olunan nağıl qəhrəmanlarının hansı daha kiçik ölçüdədir? Vaxt bitdi. Düzgün cavab. Düyməcik və yenidən 12 nəfərin hansı cavablandırdı bu sualı? Üçüncü sual səslənir. Əl-Cəzair hansı materikdə yerləşir? Şimali Amerika, Avrasiya, Afrika, Cənubi Amerika. Əl-Cəzair hansı materikdə yerləşir? Vaxt bitdi. Düzgün cavab. Afrika və bu dəfə 9 nəfəri biz alqışlayırıq. Dördüncü sual səslənir.
Hansı nitq hissəsi yalnız qrammatik mənaya malikdir? İsim, ədad, sifət, feil. Hansı nitq hissəsi yalnız qrammatik mənaya malikdir? Vaxt bitdi. Düzgün cavab. Ədad və yenidən 12 nəfər alqışlanır. Növbəti sual səslənir. 200 ədədinin müxtəlif sadə bölənlərinin sayı neçədir? 5, 4, 8, 2. 200 ədədinin müxtəlif sadə bölənlərinin sayı neçədir? Vaxt bitdi. Düzgün cavab. 2 və 4 nəfər alqışları eşidir. Altıncı sual səslənir. İrlandiyanın bayrağında neçə rəng var? 1, 2, 3, yoxsa 4? İrlandiyanın bayrağında neçə rəng var? Vaxt bitdi. Düzgün cavab. 3 və 6 nəfəri biz alqışlayırıq. Əziz dostlar, 6 sualdan sonra diqqət oyunçu cədvəlinə. 6 sualın hamısına düzgün cavab verən 2 əlaçımız var. Fidan Hüseynovanı biz alqışlayırıq ürəkdən. Turan Fərzullazadəni də biz alqışlayırıq. Digər 4 iştirakçımız 5 suala doğru cavab verə bilib. Fatimə Məmmədova, Ramiz Əsədov, Elşən Mürsəlov və Zəhra Zamanlı. Daha 6 sualımız var. Növbədə 7-ci sualdır. Hansı üzvi maddənin 1 qramının oksidləşməsindən daha çox enerji alınır? Karbohidratın, zülalın, yağların, amin turşularının. Hansı üzvi maddənin 1 qramının oksidləşməsindən daha çox enerji alınır? Vaxt bitdi. Düzgün cavab. Yağların və 6 nəfəri biz alqışlayırıq. Növbəti sual səslənir. Hansı metal birləşmələrdə sabit oksidləşmə dərəcəsi göstərir? Mis, xrom, dəmir, kalium. Hansı metal birləşmələrdə sabit oksidləşmə dərəcəsi göstərir? Vaxt bitdi. Düzgün cavab. Kalium və bu dəfə 7 nəfər sevinir ki, daha bir xalı da qazandılar. Sual səslənir. Gördüyünüz şəkil hansı filmə aiddir? John Wick, Dogman, Oppenheimer, Renfield. Gördüyünüz şəkil hansı filmə aiddir? Vaxt bitdi. Düzgün cavab. Oppenheimer və 8 nəfər sualı cavablandırdı. Əziz dostlar, 9 sualdan sonra yenidən diqqət oyunçu cədvəlinə. Fatimə Məmmədova, alqışlayırıq biz Fatiməni. 8 doğru cavabı var Fatimənin. Və eyniliklə 2 əlaçımız da 8 suala doğru cavab verə bildi.
Ramiz Əsədov və Turan Fərzullazadə. Digər üç iştirakçımız 7 suala cavab verə bildi. Nərmin İsmayılovanı alqışlayırıq biz. Fidan Hüseynovanı və Ülvi Əlizadəni. Daha 3 sualımız var. Davam edirik dostlar. Növbəti sual səslənir. 10-cu sual. Maqnit sahəsinin qüvvə xarakteristikası hansı kəmiyyətdir? İntensivlik, induksiya vektoru, müqavimət, gərginlik. Maqnit sahəsinin qüvvə xarakteristikası hansı kəmiyyətdir? Vaxt bitdi. Düzgün cavab. İnduksiya vektoru. 5 nəfər əysən sizə. Növbəti sual səslənir. ...1861-ci ildə təhkimçilik hüququ hansı dövlətdə ləğv edildi? Fransada, İspaniyada, Rusiyada, yoxsa İtaliyada? 1861-ci ildə təhkimçilik hüququ hansı dövlətdə ləğv edildi? Vaxt bitdi. Düzgün cavab. Rusiya və 6 nəfər... Tarixi yaxşı bilir. Dostlar, sonuncu sual səslənir. Şəkildə hansı bəstəkar təsvir olunub? Mozart, Beethoven, Glinka, Verdi. Şəkildə hansı bəstəkar təsvir olunub? Vaxt bitdi. Düzgün cavab. Mozart və 3 nəfər bu dahi bəstəkarı tanıdı. Beləliklə, əziz dostlar, 12 sualın hamısı səsləndi. Diqqət oyuncu cədvəlinə. Görək, ikinci raunda kimlər vəsiqə qazandı? Fatimə Məmmədova. 10 cavabınız var, 10 doğru cavabınız. Sonuncu düzgün cavab da sizin köməyinizə gəldi. Nərmin İsmayılovanı biz alqışlayırıq. 9 suala doğru cavab verdi Nərmin. Nərminlə birlikdə 9 xal toplayan Ülvi Əlizadə. Həmçinin Ramiz Əsədov. Və Turan Fərzullazadə. Təbrik edirəm dostlar sizi, siz artıq ikinci raunddasınız, bunu əminliklə deyə bilərik. Amma sizə daha bir rəqib lazımdır, 6-cı oyuncu. Ona görə biz indi 2 nəfər arasında tie-break keçirəcəyik. Bu 2 nəfərin hər biri 8 suala doğru cavab verə bildi. Fidan Hüseynova, alqışlayırıq biz Fidanı. Və Elşən Mürsəlov, alqışlar sizindir. İndi isə sizin tapşırığınız ekranda görsənəcək. Uğurlar sizə. Canlılar və hərəkətlər. Hansı canlı necə hərəkət edir? Gəlin, baxaq görək, hansı canlı necə hərəkət edir? Yəni, düzgün ardıcılıq necə olmalı idi? Kütüm üzür, ceyran qaçır, anakonda sürünür, bayquş isə uçur. Və beləliklə, Fatimə, Nərmin, Ülvi, Ramiz, Turanla bərabər ikinci raundda kim döyüşəcək, belə deyə bilərik, 6-cı iştirakçı... Axsudan Elşən Mürsəlov. Təbrik eləyirəm, Elşən. Digər 6 iştirakçıla isə təəssüflər olsun ki, sağollaşmalıyıq. Fidan Hüseynovanı biz alqışlayırıq.
Çox sağ olun ki gəldiniz, iştirak elədiniz Əlaçıda. Ömər Həsənlini biz alqışlayırıq. Gülbahar Paşazadəni alqışlayırıq. Zəhra Zamanlını biz alqışlayırıq. İkinci dəfə gəlib Əlaçıya. Özdə atası ilə gəlib. Birinci dəfə də atanızla gəlmişdiniz. Bəli. Atanız Samettin müəllim eləmi? Bəli. Hal-hazırda zaldadır. Bizi görür. Mən xüsusilə onun adını çəkdim. Niyə? Çünki Samettin müəllim həm aprel döyüşlərində, həm də 2-ci Qarabağ müharibəsində iştirak edib və biz ona və ümumiyyətlə bütün bizim Azərbaycan igidlərimizə, hərbçilərimizə dərin minnətdarlığımızı bildiririk və təşəkkür edirik. Çox sağ olun Samettin müəllim. Təşəkkürlər. Sizə uzun ömür arzu edirik və hər zaman Zəhra ilə fəxr edəsiniz. Necə ki, biz fəxr edirik ki, o da Əlaçıdadır, digər dostları ilə birlikdə. Eyniliklə biz digər Əlaçımızı da ürəkdən alqışlayırıq. Lamiyə Məmmədovanı. Və daha bir qızımızı Fidan Abbasovanı. Çox sağ olun, əziz dostlar. Bütün işlərinizdə sizə uğurlar. Mütləq şəkildə inşallah arzularınıza çatasınız. Peşə seçimində, universitet seçimində hər birinizə uğurlar. Digər 6 iştirakçı ilə isə biz bir neçə dəqiqədən sonra ikinci raundda görüşəcəyik. Əlaçı verilişinin ikinci raundunda xoş gördük, hörmətli tamaşaçılar. İlk raunddan sonra təəssüratlarınızı Əlaçı Facebook səhifəsində gözləyirəm. Hələlik isə bu raunda qədər yüksələn məktəblilərin adlarını bir daha çəkmək istərdim. Elşən Mürsəlov, Fatimə Məmmədova, Nərmin İsmailova, Ülvi Əlizadə, Ramiz Əsədov və Turan Fərzullazadə. 6 iştirakçının hər biri 2 mövzuda yarışacaq. Seçimi birinci kimin edəcəyini isə xüsusi oyunumuz müəyyən edəcək. Şifrəni qırmalısınız, dostlar. İndi isə xüsusi tapşırıq ekranda görsənəcək. 5 hərfdən ibarət olan söz... Və bu söz qiymətli metaldır. Vaxt getdi. Çox asanlıqla həll elədiniz bu tapşırığı, sürətlə. Beləliklə, 5 hərfdən ibarət olan söz qiymətli metal hansıdır? Qızıldır, bəli. Əziz dostlar, gəlin görək, ən cəld tərpənən əlaçımız kim oldu? Mövzu seçimində birinci kim olacaq? Beləliklə, birinci iştirakçı. Elşən Mürsəlov, təbrik edirəm sizi Elşən. İkinci iştirakçı. Ülvi Əlizadə. Üçüncü iştirakçı. Nərmin İsmailova. Dördüncü iştirakçı. Fatimə Məmmədova. Beşinci iştirakçı. Ramiz Əsədov. Və altıncı iştirakçı. Turan Fərzullazadə. İkinci raundun 12 mövzusu. Gəlin tanış olaq. Azərbaycan dili. Rəqəmlər və ədədlər, riyaziyyat, kimya, ümumi bilik, coğrafiya, idman, biologiya, musiqi, fizika, tarix, nağıllar aləmində. Oyuna başlayır Elşən Mürsəlov. Xoş gəlmişsiniz Elşən. Ağsudan gəlmişsiniz.
Ben. Kimle gelmişsiniz? En böyle desteğim olan anamla gelmişim. Hemşe size destek olsun, hemşe yanınızda olsun. Hoş geldi bananız. Eşen, dediniz ki uğurlu insanları araştırırsınız, öyle mi? Böyle bir fikriniz olup. Kimleri araştırırsınız ve niye bunu edirsiniz? Ve bir neticeniz var mı artık? Ben bunu etme sebebim onların necə sıfırdan zirveye kalkmaları olmuştu. Çünkü bunlar mənə də gələcəkdə kömək edə bilər. Araşdırdığım insanlar daha çok Elon Musk, John Rockefeller, 20-ci əsr mağnatı, sonra başka araşdırdığım insanlar Mark Zuckerberg. Hamısını araşdıranda ortak bir nəticə gördüm ki, onlar o dövrdə olan ən önəmli hadisələrin hamısını analiz edib, düzgün nəticə çıxardaraq öz işlərini irəlilətmişdilər. Bu deməkdir ki, hər şey bizim əlimizdədir, düzdür? Düzdür, şans deyilən bir məqam da var, amma o şansa da ağılla yanaşmaq lazımdır ki, şansı qaçırmayaq. Və mən 100% bilirəm ki, həm sizin Elşən, həm də bax burada sizin yanınızda dayanan dostlarınız, eyni zamanda rəqiblərinizin gələcəyi həqiqətən də ürək açan olacaq. Gözəl başlayırıq biz oyunumuzu. Təşəkkürlər buna görə Elşən. Beləliklə, mövzu seçirsiniz. Tarix. Tarixi seçirik. Uğurlar sizə. 45 saniyəniz var. Ata xaqanlığı hansı dövrdə yaranıb? Erkən Tunç. Düzdür. Birinci Dünya Müharibəsi hansı dövlətin təsmin olması ilə başa çatdı? Almanya. Düzdür. Onluq sayı sistemi hansı dövlətdə yaranmışdır? Misir. Düzdür. İlk fabrik Belçikada yoxsa İngiltərədə başlamışdır? Düzdür. Müsəlmanların Hindistanda yaratdığı ilk dövlət hansıydı? Dehli Sultanlığı. Düzdür. 1204-cü ildə Bizans kimlərin hücumuna məruz qaldı? Səlibçilər. Düzdür. Birinci Murad Osmanlı dövlətin paytaxtına hansı şəhəri köçürdü? Ədirnə. Düzdür. Ən qüdrətli Moğol hökmdarı Əkbər Şah olmuşdur. Düzdür. 1863-cü ildə 1 yanvardan etibarən Amerika Birləşmiş Ştatlarının cənubundan nəql edildi. Düzdür. Evian sazişinin əsasən hansı dövlət müstəqilliyini elan etmişdi? İngiltərə. Xeyr, Əl-Cəzair. 395-ci ildə hansı dövlət Roma. Bir yerə parçalandı? Düzdür. 1038-1157-ci illərdə hansı dövlət mövcud olmuşdu? Səlcuqlar. Düzdür. 11 doğru cavabınız oldu sizin. Qəşəng nəticədir. Davam edirik. Lənkəran məktəblisi Ülvi Əlizadə ilə. Hoş gəlmişsiniz, Ülvi. Hoş gəlmişsiniz. Kimlə gəlmişsiniz? Sinif rəhbəriyim, atam, qardaşım və regionaldan zabitə müəllimə. Hoş gəliblər, hamı xoş gəlib. Zabitə müəlliməni də xüsusi salamlayırıq biz. Hər zaman gənclərə dəstəkdir. Ülvi, sevdiyiniz idman növləri haqda bizə danışın, zəhmət olmasa. Futbol ilk növbədə. Əvvəllə futbol daha çox maraqlandım. Hətta həm oynayırdım, həm futbola baxırdım. Artıq sinif yüksəldikcə, ona 11-ə çatdıqca futbol oynamağı azaltmışam. Demək olar ki, heç oynamıram neçə vaxtdır. Amma futbola baxmaq isə hələ də Azərbaycan oyunlarında və Azərbaycan çempionatındakı oyunlara baxıram. Və artıq digər idman növləri ilə də maraqlanırsınız. Bəli, şahmatla da maraqlanıram. Şahmatla uşaq yaşlarımdan yox, yenicə maraqlanmaya başlamışam. Buna görə də hələ tam irəliləyə bilməmişəm. Əslən, baxmağı daha çox üstün tuturam. Məsələn, hətta elə vaxt olur ki, tapşırıqlarım qalıb, amma yenə də canlı-canlı oyunlara baxdığım olub. Şahmatda yəni yüksək səviyyədə maraqlanıram. Lap yaxşı. Ananız da sinif rəhbərinizdir. Elə mi? Adı? Ofeylə müəllim. Ofeylə müəlliməni biz alqışlayırıq və salamlayırıq buradan. Mövzunu seçirik. Riyaziyyat. Riyaziyyatı seçdiniz. Uğurlar. Yarısı 70 səhifə olan kitabın neçə səhifəsi 140. Var? 140. Düzdür. 300 əlcə neçə ələ taxıla bilər? 6. Düzdür. Finişə 5-ci çatan yarışçıdan əvvəl neçənci finişə çatıb? 4-ü. Düzdür. 19 sadə ədəd verirsiniz mürəkkəb? Sadə. Düzdür. 30 il bir əsrdə neçə il azdır? 70. Düzdür. 7 ədədi 28-in neçə faizidir? 25. Düzdür. 21 ədədi 84-dən neçə dəfə kiçikdir? Düzdür. Mecan bucağı yarı bölür yoxsa tərəfi? Tərəfi. Düzdür. 63-dən böyük sadə böləni neçədir? 7. Düzdür. Sabit ədədin törəməsi neçədir? 0. Düzdür. Katetləri 3 və 4 olan 3 bucağın hipotenüzü düzdür. 6 ildə neçə yaz ayı var? 18. Düzdür. 41 və 14-ün cəmi neçədir? 55. Düzdür. Qarşılıqlı tərs ədədlərin hasili neçədir? 1. Düzdür. Oturacağı 10 olan 3 bucağın orta xətti 5. neçədir? Düzdür. Səhv etmirəmsə bütün suallara doğru cavab verdiniz, elə mi? 15 xalınız var. Bravo, bravo Ülvi. Qəşəng oynadınız. Əla. Davam edirik. Nərmin İsmayılova ilə. Xoş gəlmişsiniz, Nərmin. Xoş gördük.
Bakı məktəblisi. Bəli. Kimlə gəlmisiniz? Anam, qardaşım və balaca bacımla. Hoş gəliblər ailə üzvləriniz. Valideynlərinizin hansı məsləhətinə həmişə əməl edirsiniz? Çox vaxt əməl edirəm. Ay, hiss olunur ki, belə suluqluq salmağı sevirsiniz. Özüm daha düzgün fikirləşdiyimi düşünürəm bəzən. Amma bəzən onların dediyi də düzgün çıxa bilir. Bəzən yox, elə həmişə böyüklərin dediyi düz olur. Sadəcə bir qədər sonra başa düşürük bunu. Elə mi? Səhv eləyirik, bəli, sonra başa düşürük. Başqa özünüz haqda maraqlı nə deyə bilərsiniz? Xasiyyətiniz haqda, özünüz haqda? Çox inatçı biriyəm, çox yemək yeməyi sevirəm. Yeməkdən əvvəl nə dediniz? İnatçı. İnatçısınız, aha, yemək yeməyi sevirsiniz. Bəli. Hiç hiss olunmur. Hə, və? Səmimisiniz. Bəli. Bəli, bu da gözəldir. Sonra çox danışıram. Əla. Tez-tez danışıram. Alqışlayam. Alqışlayam. Super, aha. Həmçin tez-tez danışıram eynən sizi kimi. Aha. Sadəcə bura çox bəlli eləyə bilmirəm. Çox nə edəmsiniz? Çox bəlli edə bilmirəm, çünki anlaşılmazlıq yana bilir bəzən tez-tez danışanda. İndi biz siz necə, bayında oynayanda, indi oynayacaqsınız, mövzunu seçəcəksiniz. Orada da tez-tez cavab vermək əslində, bəli, əslində, mənim üçün əslində yaxşıdır. Bəli. Və mən elə arzu edirəm ki, yaxşı oynayasınız. İnşallah, çox sağ olun. Çox sağ olun, ünsiyyət üçün ləzzət elədi mənə, təşəkkür edirəm. Sevirəm səmimi insanları. Nərmin, aha, gəlin mövzunu seçək. Kimya olsun. Kimyanı seçdiniz, sizə uğurlar. Alkinlərin neçənci nümayəndəsinin oksidləşməsindən oksalat ursalıdır? Birinci. Düzdür. Hansı alkan molekulunda qeyri-polar kovalent rabitə yoxdur? Birinci. Düzdür. Sərbəst halda reduksiya edici ola bilməyən halogen hansıdır? Birinci. Flor, flor. Düzdür. Üçəxanlı spirt hansıdır? Propanol yoxsa gliserin? Gliserin. Düzdür. Karbonat turşusu qüvvətliyinə görə hansı turşulara aiddir? Zəif turşuları. Düzdür. Oksidləşmə prosesində elementin oksidləşmə dərəcəsi necə dəyişir? Artır. Düzdür. Paraksilol molekulunda benzol halqasında neçə radikal var? Paraksilol 2. Düzdür. Distillin üsulu ilə homogen yoxsa heterogen qarşılıqları ayrılırlar? Homogen. Düzdür. Hipofizit turşusunda hansı element atomu sayı daha çoxdur? Oksigen. Xeyr, hidrogenin. Nəcib qazlar dövrü sistemində neçənci qrupda yerləşirlər? 8. Düzdür. Hansı polisaxaridi təyin etmək üçün yoddan istifadə olunur? Düzdür. Sizin 10 doğru cavabınız oldu. Davam edirik. Digər bir Bakı məktəblisi ilə Fatimə Məmmədova ilə. Xoş gəlmişsiniz Fatimə. Xoş gördük. Kimlə gəlmişsiniz? Dayımla gəlmişəm. Kim? Dayımla. Dayınızla. Aha. Nə yaxşı, xoş gəlib dayınız. Adı nədir dayınızın? İlqar. İlqar müəllim, xoş gəlmişsiniz. Nə işlə məşğuldur? Sahibkardır. Sahibkardır. Bəs siz kim olacaqsınız? İnşallah həkim. Aha. Və hansı ixtisası seçəcəksiniz? Həkimdə endokrinoloq bəlkə. Endokrinoloq olacaqsınız. Maraqlıdır. Endokrinoloq həmişə lazımdır. Əsas ixtisaslardan biridir. Azərbaycan üçün xüsusilə vacib bir məqamdır. Çünki eşitmişsiniz ki, suda yod çatmır filan, belə bir söhbətlər var. Yəni, qalxanvəri vəzindən problemlər, bəli, də bizdə çox olur. Bəli. Beləliklə, Fatimə, mövzunu seçək. Aha, Azərbaycan dili. Azərbaycan dilini seçdiniz. Sizə uğurlar. Sözün ayrılıqlı işlərinin hissəsi necə adlanır? Kök. Düzdür. Açıq qara sözü sifətinin hansı dərəcəsindədir? Azaltma. Düzdür. Səhiyyə sözündə neçə səs var? İki. Xeyr, altı. Babə bitişdirici ilə yaranan mürəkkəb sifətlər necə yazılır? Babə bitişik. Düzdür. Hansı itki hissəsi əşyanın sırasını bildirir? Say. Düzdür. Morfologiya bölməsində nə öyrənilir? Nitq hissələr. Düzdür. Kimsə əvəzliyi quruluşu necədir? Düzəltmə. Düzdür. Anagramın sözündə 3 yoxsa 2 uzun saat var? 2. Düzdür. Gələnlər susurdular cümləsində feili sifət hansı cümlə üzvüdür? Müftəda. Düzdür. Hərgah tabeli bağlayıcısının hansı növünə aiddir? Şərt. Düzdür. Acı söz birləşməsində hansı söz məcazi mənadadır? Acı. Düzdür. Əldən düşmək frazoloji birləşməsi oynamaq yoxsa yorulmaq mənasını ifadə edir? Yorulmaq. Düzdür. Hansı üslub yalnız şifahi şəkildə mövcuddur? Bədii üslub. Xeyr, məişət. Sizin 11 doğru cavabınız oldu. Saatlı məktəblisi Ramiz Əsədov. Xoş gəlmişsiniz, Ramiz. Xoş gördük. Kimlə gəlmişsiniz? Atam və Azərbaycan müəllimim. Xoş gəliblər. Onları alqışlayırıq və salamlayırıq. Nə ilə maraqlanırsınız? Daha çox şahmat. Şahmat, futbol. Şahmat oynayırsınız, futbol oynayırsınız. Sevdiyiniz fən? Sevdiyim fən Azərbaycandır.
Gələcəkdə kim olmaq istəyirsiniz? Peşəni seçmisiniz artıq? Həkim inşallah. Bəs sizin ixtisasınız nə olacaq? Cərrahiyyə. Cərrah olacaqsınız. Cərrah üçün də soyuqqanlı olmaq lazımdır. Bu da əslində əlaçı üçün də yaxşıdır bəzi məqamlarda. Bəzi məqamlarda emosional olmaq yaxşıdır, amma əsasən biz emosiyalara sahib çıxmalıyıq. Beləliklə, mövzunu seçirik. Rəqəmlər vədətlər olsun. Sizə uğurlar, 45 saniyəniz var. İki haftanın neçə ayağı var? 8. Düzdür. Həftədə neçə gün olur? 7. Düzdür. 2587 ədədində neçə rəqəmlərin istifadə olunur? 4. Düzdür. Rəqəmlər sözündə neçə hecə var? 3. Düzdür. 2777 dərs olur? Düzdür. 55 tək ədəddir yosucu? Tək. Düzdür. 7 sözündə neçə hərf var? 4, 5. Düzdür. Ataları sözünə görə bir biçməkdən əvvəl neçə dəfə ölçmək lazımdır? Xeyr, 100. Runq rəqəmlərində M hərfi 500 yoxsa 1000 bilir? 1000. Düzdür. 5-dən sonra 7-dən əvvəl hansı rəqəm gəlir? 6. Düzdür. Sağlam insanın neçə dişi olur? 32. Düzdür. 6 rəqəmi tərsinə çevirsək hansı rəqəm 9. alınır? 9. Düzdür. Nizami Gəncənin Bakıdakı heykəli neçə bıçaqlı postament üzərinə qoyulub? 4. Xeyr, 8. İnsanın xarakterini şərh etmək üçün rəqəmlərdən istifadəyə əsaslanan pseudo elmi hansıdır? Cavabınız? 5-lik. Xeyr, numerologiya. Sizin 11 doğru cavabınız oldu. Tərtər məktəblisi Turan Fərzullazadə, xoş gəlmisiniz Əlaçıya. Çox sağ olun. Kimlə gəlmisiniz Turan? Atamla. Xoş gəlib atanız. Sağ. Alqışlayırıq onu. Adı? Niyamədin. Niyamədin? Niyamədin müəllim, xoş gəlmisiniz. Həmişə dəstəkdir sizə. Bəli. Lap yaxşı. Turan, məktəbinizin nömrəsini deyin zəhmət olmasa. Neçə saylı məktəbdir ya adını? Şəhid Yaşar Quliyev adına Qaradağ kənd tam orta məktəbi. Aha. Məktəbiniz nə ilə fərqlənir? Bax indi müasir uşaqlar, orada oxuyan uşaqlar haqqında ümumi nə deyə bilərsiniz? Rayon səviyyəsində orta səviyyədə olmasına görə. Mhm. Savadlı uşaqlar çıxır məktəbimizdən. Bir neçə dəfə əlaçıda iştirak ediblər. Nə gözəl. Aha. İntellektual səviyyələri yüksəkdir. Lap yaxşı. Alqışlayırıq sizin məktəbinizi. Beləliklə, Turan, hansı mövzunu seçirsiniz? Coğrafiya. Coğrafiyanı seçdiniz. Sizə uğurlar. Sağ olun. Ən dayaz okean hansıdır? Hind okeanı. Xeyr, şimal buzlu okean. Barxan duyunu hansı proses yaradır? Külək fəaliyyəti. Düzdür. Coğrafiyanın ənənəvi tədqiqat metodu neçə qrup ayrılır? 4. Düzdür. Muson yoxsa qərb küləkləri Avropanın iqlimin formalaşmasına daha çox təsir edən daimi küləklərdir? Qərb küləkləri. Düzdür. Balaton gölü hansı qitədə yerləşir? Şimal Amerika. Xeyr, Avropada. Böyük Britaniya adalarında hansı əsas təbii zona var? Araq dənizi qırığı. Xeyr, eyni yarpaqlı meşələr. Faydalı dağlarda süxur laylarının qırılmaları üzrə qalxan hissəsi necə adlanır? Forst. Düzdür. Tarixi metod ənənəvi yoxsa müasirdir? Ənənəvi. Düzdür. Böyük Ay gölü nə mənşəlidir? Vulkanik mənşəlidir. Xeyr, buzlaq. Braziliya çökəkliyi hansı okeandadır? Atlantik okeandadır. Düzdür. Yekəna hansı materikin endemik heyvandır? Avstraliya. Düzdür. Filiz nə yataqdır? Filiz. Dəmir filizi. Xeyr, polimetal. Sizin 7 doğru cavabınız oldu. Turan. Beləliklə, əziz dostlar, 6 mövzudan sonra diqqət oyunçu cədvəlinə. Hələ ki, mən yalnız Ülvinin adını çəkirəm. Ülvi Əlizadənin lider odur, yeganə lider. 15 suala doğru cavab verib. Digər üç iştirakçının xalı eynidir deyə, ona görə konkret olaraq onların adlarını çəkmirəm. Davam edirik. Oyunumuz davam edir. Daha 6 mövzumuz var. Və beləliklə, Elşən Mürsəlov indi mövzunu seçəcək. Hansı mövzunu seçirsiniz, Elşən? Nağıllar aləmində. Nağıllar aləmini seçdiniz. Uğurlar, başlayırıq. Azərbaycan nağıllarında hansı toxuculuq məhsulundan uçmaq üçün istifadə olunur? Xalça. Düzdür. Simsim açıl sözlərinin hansı məşhur nağıl qəhrəmanı şəhidir? Ələddin və Qırq Quldur. Xeyr, Əli baba. Biri var idi, biri yox idi. Sözlərdə nağıl başlayır yoxsa bilir? Nağıl. Xeyr, başlayır. Şəngülümün neçə qardaşı var idi? 7. Xeyr, 2. Ovçu Pirim qara və ağ rəngli hansı sürünənlərin davasını görür? Ceyran. Xeyr, ilanların. Nağılda nənəsindən babasından qaçan qoğalı hansı heyvan yiyir? Canavar. Xeyr, tülkü. Yalançı çoban nağılında sürüyə hansı heyvan hücum edir? Canavar. Düzdür. Frekenbok hansı uçan qəhrəman haqqında əsərin personajıdır? Karlsen. Nağılın sonunda düyməciyi əliflə yoxsa cülevlərin düzdür. Baba nənə nəvə it pişiyi və sıçan bostanda nə çıxardırdır? Düzdür. Markiz de Karabasın köməkçisi olan çəkməli heyvan hansıdır? Düzdür. Məlik Məhəmməd haqqında nağıl sehirli yoxsa məişət nağıllarına
aiddir? Məşad. Xeyr, sehirli. Sizin bu dəfə 5 doğru cavabınız oldu. Ümumilikdə isə 16 xalınız var. Davam edirik Ülvi ilə. Ülvi Əlizadə mövzunu seçəcəyindir. Biologiya. Biologiyanı seçdiniz. Uğurlar. Canlı orqanizmlərin hüceyrələrində ən çox rast gəlinən kimya verimi tanısın? Oksigen. Düzdüm. İlanlarda zəhər vəzləri hansı vəzlərin şəkil dəyişməsinə nəticəsində əmələ gəlib? Düzdüm. Nukleid turşularının monomerləri necə adlanır? Nukleotidlər. Düzdüm. Xarici qulaq seviyyəndə sürülənləri olur yoxsa məməllərdə? Məməllərdə. Düzdüm. Hüceyrəsində nüvəsi olmayan canlılar hansı hərəkətdir? Prokaryotlar. Xeyr, bakteriyalar. Dişi quşlardan neçə yumurtalıq olur? Bir. Düzdüm. Arı ailəsində hansı arıların sayı ən az olur? Erkək. Xeyr, ana arının. Meyvə çıplak toxumlu yoxsa örtülü toxumlu bitkilərə aiddir? Örtülü toxumlu. Düzdür. İnsan orqanizmində qırtlaq hansı orqanlar sisteminə aiddir? Tənəffüs sistemi. Düzdür. Noxud bitkisinin kök sistemi hansıdır? Mil. Düzdür. Uşaqlarda poliomiyelit xəstəliyinin nə törədir? Virus. Düzdür. Tullantı dəliyi evgilinə aiddir yoxsa infüzyon dəliyə? Düzdür. Çovdarın çiçək qrupu necə adlanır? Mürəkkəb sümbül. Düzdür. 11 doğru cavabınız oldu. Ümumilikdə 26 xalınız var. Bravo Ülvi, bravo. Davam edirik Nərminlə. Nərmin İsmailova. 4 mövzumuz var. Hansını seçirsiniz? Fizika. Fizikanı seçdiniz. Uğurlar sizə. Çox sağ olun. Faydalı işin tam işə nisbətini faizlərlə ifadəsi hansı kəmiyyətdir? Fiyə. Düzdür. Amper hansı fiziki kəmiyyətin vahididir? Cəryan şiddəti. Düzdür. Tərpənməz qayaq ətrafında fırlana bilən bərk cisim necə adlanır? Blok. Xeyr, link. Bir saniyədə bir rəqs edən rəqsin təzliyi Tesla yoxsa Hertz adlanır? Hertz. Düzdür. Öz mayəsi ilə dinamik tarazlıqda olmayan buxar necə adlanır? Doymamış buxar, doymayan buxar. Düzdür. Qüvvə necə kəmiyyətdir? Skalyar. Xeyr, vektorial. Elastiklik qüvvəsi ilə mütləq uzanma arasında mütənasiblik əmsalı necə adlanır? Mü. Xeyr, sərtlik əmsalı. Zaman əsas vahidi dəqiqədir yoxsa saniyə? Saniyə. Düzdür. Cismin sürətinin sabit saxlanması necə adlanır? Sabit sürətli hərəkət. Xeyr, ədalət. Qapalı sistemdə cismin potensial enerjisi 50 kJ artarsa tam dəyişməz, dəyişməz. Düzdür. Sizin 6 doğru cavabınız oldu. Ümumilikdə isə 16 xalınız var. Elə bu anda diqqət oyunçu cədvəlinə. Vəziyyət dəyişdi. Mən artıq 3 nəfərin adını dəqiq çəkə bilərəm. Ülvi Əlizadə ən çox xal toplayan əlaçımızdır. 26 xalı var Ülvinin. Elşən Mürsəlov 16 suala doğru cavab verdi. Eyniliklə Nərmin İsmailova da 16 xal toplaya bildi. Daha 3 iştirakçı və 3 mövzumuz. Davam edirik Fatimə ilə. Fatimə Məmmədova ilə. Fatimə, 11 xalınız var, eləmi? Bəli. Ən azı 5 suala doğru cavab verməlisiniz. Artıq hesabladınız, hə? Bəli. Hansı mövzunu seçirsiniz? Ümumi bilik olsun. Ümumi biliyi seçdiniz, sizə uğurlar, başlayırıq. Bir uşaq məktəbdən evə 30 dəqiqəyə gəlirsə, 3 uşaq eyni yolu neçə dəqiqəyə gələr? 30 dəqiqə. Düzdür. Kolizey hansı şəhərdə yerləşir? Pars. Romada. Balaca sözündə neçə hecə var? 1. Xeyr, 3. Xəmsə təsvirləri hansı metro stansiyasındadır? Pas. Nizami. Marketin üzrə ilk tədris kursları hansı ölkədə keçib? Amerika Birləşmiş Ştatlarında. Ranyer Şaftalı yoxsa Alman örgü? Şaftalı. Xeyr, Alma. Tuluza şəhəri hansı ölkədədir? Pas. Fransada. Köroğlunun atın adı nə idi? Pas. Qırat. Qarpızın mövsümü yaydır yoxsa qış? Yay. Düzdür. Məsələyə görə qorxan gözə nə düşər? Çöp. Düzdür. Pesimizm anlayışının əksi nədir? Optimizm. Düzdür. Kalamantiyan, Japon yoxsa Yunan rəqsidir? Yunan. Düzdür. Öküz döyüşünün digər adı nədir? Pas. Korida. Ringo Starr hansı əfsanəvi İngiliz qrupunun üzvü olub? Beatles. Xarı bülbül sözündə xar hansı mənanı verir? Pas. Tikan. Sizin 5 doğru cavabınız oldu. Ümumilikdə 16 xalınız var. Davam edirik Ramizlə. Ramiz Əsədov. Ramiz, eyni vəziyyət sizdədir. Siz də 11 suala doğru cavab verdiniz. Sizə də heç olmasa 5 doğru cavab lazımdır. Hansı mövzunu seçirsiniz? İdmanı yoxsa musiqini? İdman. İdmanı seçdiniz. Uğurlar. Başlayırıq. Buz üstü hokeydə nəyə zərbə vururlar? Pas. Şaibaya. Yunanca hansı idman yarışının adı 3 və yarış sözlərindən yaranıb? Pas. Triatlon.
çox gol vuran oyuncuya grenadör deyilir, bombardir. Yoxsa bombardir düzdür. Boyalı toplara oynanılan oyun necə adlanır? Pas. Paintball. Handballçı Markus Bauerhan sürkələndi. Pas. Almanya'dan. Karateçi Michael Millen 2 qat yoxsa 3 qat dünya çempionu olur? 2 qat. Xeyr, 3 qat. Armdesnik oyunu 1960-cı ildə hansı ölkədə yenidən bərpa olundu? Pas. Amerika Birləşmiş Ştatlarında birinciliyi uğrunda finaldan qabaq keçirilən oyun necə adlanır? Pas. Yarın final. Üçlülər last geyinirlər yoxsa kəmər? Last. Düzdür. Judo ustası Uta Abe hansı ölkədəndir? Amerika. Xeyr, Yaponiya. Gənc idmançılara nə deyirlər? Pas. Junior. Johnny Wilkinson qılınc oynatmada yoxsa rəqbidə iştirak edib? Rəqbi. Düzdür. Sizin 3 doğru cavabınız oldu. Ümumilikdə isə 14 xalınız var. Musiqi mövzusu və Turan Fərzullazadə. Hazırsınız oyuna? Bəli. Başlayaq, uğurlar sizə. Ehtimallara görə hansı söz ərəb dilində məqam sözündən yaranıb? Pas. Muğam. Musiqi səsinin şərti qrafik işarəsinə deyirlər? Pas. Not. Qoltuq nağara zərb yoxsa simli musiqi alətidir? Zərb. Düzdür. Tarif açısı olan şəxs necə adlanır? Tarzan. Düzdür. İlk qramofon neçə əsrdə hazırlanıb? 15-də. Xeyr, 19-cu. Koreyanın Black Spring qrupu oğlanlardan yoxsa qızlardan ibarətdir? Oğlanlardan. Xeyr, qızlardan. Rock and roll janrı hansı ölkədə yaranıb? Amerika. Düzdür. Məhəbbət əfsanəsi baletin əsəkar kimdir? Pas. Arif Məlikov. Koto Meksikanın yoxsa Yaponiyanın milli musiqi alətidir? Yaponiyanın. Düzdür. Şuşanın dağları mahnısının bəstəkarı və ifaçısı kim olub? Pas. Xan Şuşinski. Alt musiqi alətinin neçə simi var? 6. Xeyr, 4. Şəfiqə İvazov məşhur qarmon yoxsa kəmançı ifaçısıdır? Qarmon. Xeyr, kəmançı. Xanədə Məcid Behbudovun məşhur müğənni oğlunun adı nədir? Pas. Rəşid. Çünki Behbudov, soyad Rəşid Behbudov. Sizin 4 doğru cavabınız oldu. Ümumilikdə isə 11 xalınız var. 12 mövzudan sonra diqqət oyunçu cədvəlinə. Və beləliklə, çox nadir hallarda belə bir şey baş verir. Mən yalnız bir nəfərin adını çəkə bilərəm ki, bu əlaçımız 100% keçdi finala. Ülvi Əlizadəni biz alqışlayırıq ürəkdən. Ülvinin 26 xalı var. Amma daha 2 rəqib tələb olunur Ülviyə. İndi biz 3 nəfər arasında tie-break keçirəcəyik. Bu 3 nəfərin hər biri 16 suala düzgün cavab verib. Kimlərdir? Elşən Mürsəlovdur. Alqışlayırıq biz Elşəni. Nərmin İsmailovadır. Və Fatimə Məmmədova. İndi isə sizin üçün hazırladığımız tapşırıq ekranda görsələcək. Sizdən cəldlik tələb olunur. Hər birinizə uğurlar. Obyektlər və onların adları. Gəlin baxaq görə düzgün ardıcılıq necə olmalı idi. Atakama səhrası, Madagaskar adası, Elbrus dağı və Balkan yarımadası. Və beləliklə, finala keçən növbəti əlaçılarımız kimlərdir? Ülvi Əlizadənin rəqibləri kimlər olacaq? Növbəti iştirakçı Bakıdan Fatimə Məmmədova. Və üçüncü finalçı Aqsudan Elşən Mürsəlov. Təbrik edirəm sizi dostlar. Digər üç iştirakçılı isə təəssüflər olsun ki, sağollaşmalıyıq. Nərmin İsmailova, mən çox şad idim sizinlə tanışlığıma. Ən səmimi insanlardan biri ilə mən bugün burada tanış oldum. Çox sağ olun ki, gəldiniz, iştirak elədiniz. Ramiz Əsədovu biz alqışlayırıq. Təşəkkürlər Ramiz gəldiyiniz üçün. Və Turan Fərzullazadəni də alqışlayırıq. Sizə də təşəkkür edirəm. Hər işinizdə uğurlar sizə, əziz dostlar. Digər üç iştirakçı ilə isə biz bir neçə dəqiqədən sonra finalda görüşəcəyik.
Əlaçı verilişinin finalındayıq. Bugünkü finalın iştirakçıları. Elşən Mürsəlov. Fatimə Məmmədova. Ülvi Əlizadə. Onlardan yalnız biri finalda qalib gəlib, mövsümün finalına çıxacaq. Finalın sadə qaydaları var. Mən sualları verirəm və kim qarşısındakı düyməni birinci sıxsa, o da cavab hüququnu əldə edir. Düzgün cavab xal qazandırır, səhv cavab versəz, növbəti suala cavab vermək hüququnu itirirsiniz. Altı xalı ilk qazanan məktəbli qalibdir. Beləliklə, başlayırıq. Uğurlar sizə. Birinci sual səslənir. Oxu ki, öyrənəsən cümləsində budaq cümlə baş cümləyə nə ilə bağlanıb? Ülvi? Bağlayıcılı. Düzdür, bu düzgün cavabdır. Sual səslənir. 2,5 sutka neçə saatdır? Ülvi? Ülvi? 60. Bəli, bu düzgün cavabdır. Sual səslənir. Quşlarda olan mürəkkəb hərəkətlər baş beynin hansı şöbəsi ilə əlaqədardır? Ülvi? Beyindir. Düzdür, bu doğru cavabdır. Beyinciklə. Bəli. Sual səslənir. Elastik mühitdə yayılan dalğalar necə adlanır? Ülvi? Mexaniki dalğalar. Xeyr, bu səhv cavabdır. Düzgün cavab elastik dalğalar. Beləliklə, növbəti suala cavab vermək hüququnu itirir Ülvi. Sual səslənir Elşən və Fatimə üçün. Qarışqa turşusu neçə əsaslıdır? Fatimə? Bir. Bəli, bir. Bu doğru cavabdır. Ülvi qayıtdı oyuna. Hamı oyundadır. Sual səslənir. Şimal buzlu okeanı ilə su mübadiləsi olan okeanlar hansılardır? Ülvi? Atlantik, sakit, okeanlar. Düzdür, bu doğru cavabdır, tamamilə doğrudur. Sual səslənir. Azərbaycanda xanlıqlar hansı hadisədən sonra yaranmışdır? Elşən? Nadirşahın imperiyasının parçalanmasından sonra. Düzdür, düzdür. Növbəti sual səslənir. Təmizləyək feilini arzu şəklindən başqa hansı şəkildə Ülvi? Əmr. Əmr dediniz. Sualı dinləyək. Təmizləyək feilini arzu şəklindən başqa hansı şəkildə düşünmək olar? Bəli, əmr şəkildə. Tamam, elə doğrudur. Təmizləyək. Sual səslənir. 45-in üçdə bir hissəsi? 15. Elşən? 15. 15 dediniz. 45-in üçdə bir hissəsi neçədir? 15-dir. Tamamilə doğrudur. Sual səslənir. Hansı sürünən heyvanda 4 kameralı Fatimə? Timsah. Timsah dediniz. Hansı sürünən heyvanda 4 kameralı ürək olur? Bəli, timsahda. Tamamilə doğrudur. Fatimə də ikinci xalını qazandı. Davam edirik. Sual səslənir. Linzadan keçdikdən sonra işığın yayılmasına görə linzalar nə? Ülvi? İki yeri. İki dediniz. Linzadan keçdikdən sonra işığın yayılmasına görə linzalar neçə yerə ayrılır? İki yerə. Doğrudur. Bəli. Bravo, Ülvi Əlizadə, bravo! Ülvi, indi
Kıymetli kardeşinizi görsəz. Ben görürüm onu ekranda. Balaca kardeşiniz, kişi kardeşiniz. Elə sevinir. Elə sevinir ki. Adı nədir kardeşinizin? Mehdi. Mehdi. El eləyin bizə Mehdi. El elədi Mehdi bizə. Anası da ağlayır. Təsəvvür edirsiniz. Ananızın adı nədir? Ofeli müəllimə. Ofeli müəllimə. Fəxr edirsiniz. Sizin də oğlunuzla sinif rəhbərinizdir. Düzdür? Fəxr edirsiniz. Təbrik edirik sizi bu münasibətlə. Ülvəlizadə, siz bu diplomu qazandınız. Bütün Lənkərana buradan salamlar. İlkan Kənd Tam Orta Məktəbinə salamlar və təşəkkürlər ki, belə bizim əlaçılarımız var. Siz möhtəşəm oynadınız. Birinci raundda da, ikinci raundda da. Bax, indi də finalda çox asanlıqla qalib gəldiniz. Baxmayaraq ki, rəqibləriniz heç də zəif deyildi. Elşəni biz alqışlayırıq, Mürsəlova. Ağsuya salamlar buradan. Elşən, uğurlu adam olacaqsınız. Mütləq şəkildə artıq uğurlusuz finaldasınız. Fatimə Məmmədovanı biz alqışlayırıq ürəkdən. Bakı məktəblisi, gələcəyin həkimi, endokrinoloqu. Amma əsas alqışlar təbii ki, Ülvinin payına düşür. Soyuqqanlı, emosiyalarına sahib çıxan Ülvi. Buyurun. Açığı, mən ilk mərhələdə danışmaq üçün sözü bura gəlməmişdən qabaq. Hazırlayırdım, ne tərəfə? Demək olar ki, bir həftə qalmışsan özüm üçün danışırdım ki, yəni başlayan kimi salamlaşma hissəsində birinci raundda bunları deyəcəyəm. Lakin son finalda heç düşünməmişdim ki, qalib olsam hansı sözləri deyəcəyəm, nə bölüşəcəyəm, öz təsirətlərimin haqqında nə bölüşəcəyəm, çünki bu haqda heç fikirləşməmişdim. Və nəhayət arzuma çatdım, əlaçı da qalib ola bildim. Buradan ilk növbədə ibtidai sinif rəhbərim Kübra müəllimə təşəkkürümü bildirirəm. Çünki mənim yetişməyimdə ilk növbədə bir insan kimi yetişməyimdə onun rolu çox böyük olmuşdu. Ondan sonra valideynlərimə təşəkkürümü bildirirəm. Sinif rəhbərim Ofeliya müəllimə, həm valideynim, həm sinif rəhbərim Ofeliya müəllimə, atama təşəkkürümü bildirirəm. Məktəbimizin direktoruna ayrı təşəkkürümü bildirirəm. Ümumiyyətlə, İlkan məktəbin kollektivinə təşəkkürümü bildirirəm. Atanızın adı nədir? O da zaldadır, eləmi? Bəli. Adı nədir? Rövşən. Rövşən müəllimi də biz təbrik edirik, alqışlayırıq bütün ailənizi. Bilirsiniz necə sevinirlər? 100% bugün qeyd eləyəcəksiniz. Qəşən Lənkəran plovu dəmləyəcəksiniz. Yanında da kütüm ləvəngi, hə? İnşallah çatdıra bilsək həmin vaxtı. Əla, əla. Təbii ki, mən əminəm ki, artıq qohumlar ekrandan baxan kimi başlayıblar hazırlaşmağa və yol da çox asandı. Yeri gəlmişkən Bakıdan Lənkərana 2 saat yarıma çatmaq olur. Əla bir yol çəkilibdir. Beləliklə, qoşuluram bütün dediklərinizə və mən də təşəkkür edirəm bizim əlaçılarımıza, valideynlərimizə, müəllimlərimizə, tamaşaçılarımıza, Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinə. Ülvini bir daha təbrik edirəm və dostlar, gəlin birlikdə əl edək bizim televiziya tamaşaçılarımıza. İctimai televiziyaya baxırlar, düz bir həftədən sonra yenidən efirdə əlaçı olacaq.